Şeyh, bir dənə də sual. Azanla iqama arasında əlləri qaldırıb, belə deyək, əlləri açıb qaldırıb dua eləmək, buna dəlil var sünnətdə? Bəli, var. Ümumi dəlil var, xüsusi yoxdur. Ümumi dəlil odur ki, səhih hədis var. Muhammed sallallahu aleyhi ve sellem deyir ki, bir qul əlini açaraq Allah'a ya Rabbi, ya Rabbi deyerek dua edərsə, Allah onun əlini sıfır, boş şəkildə qaytarmağa utanar. Ve bu ümumidir. Ve bu ümumi hədisə əməl olunur ta bir dəlil gəlib onu xüsusiləşdirmədikcə. Ona görə bütün dua zamanı, duaların hamısında elm əhli deyil ki, əli açaraq dua etmək ədəblərdəndir, xüsusən də İbn-i Qayyim. Amma hansı yerlərdə ki, ədəblərdəndir deyirəm, hansı yerlərdə ki, əl qaldırmaq gəlib, orada əl qaldırmaq sünnədir. Artıq ədəblərdən deyil, sünnədir. Mesela Arafatda, Safa dağında, Mərva dağında və s. kimi yerlərdə. Azanla iqama arasında bəs şey? Ümumidir, ümumi. Əzan və iqama arasında dua gəlir. Ki dua o zaman qəbul olma yerlərindən biridir. Düzdür, xüsusi dəlil gəlib buna. Ümumi də əl qaldırmağa gəlib, ümumi. Ona görə o ümumi hədisi burada əl qaldırmağa tətbiq edə bilərsən. Ümumi dəlil xüsusi hala tətbiq edə bilərsən. Bəli, bəli. Cəzakallah xeyran. İxlasla.com saytı tərəfindən təqdim olundu.